9 saylı Binəqədi 2-ci seçki dairəsi Qafarov Kəmaləddin Nəsrəddinoğlu, Yeni Azərbaycan Partiyası. 8 saylı Binəqədi 1-ci seçki dairəsi Quliyev Azər Əjdəroğlu bir tərəf 51.4%. 9 saylı Binəqədi 2-ci seçki dairəsi Qafarov Kəmaləddin Nəsrəddinoğlu, Yeni Azərbaycan Partiyası 66.7%. 12 saylı Xəzər 1-ci seçki dairəsi Məmmədov Sultan Teymuroğlu bir tərəf 48.9%. 13 saylı Xəzər 2-ci seçki dairəsi Başayeva Gülşən Məmmədəli qızı bir tərəf 48.8%. 15 saylı Yasamal 1-ci seçki dairəsi Quliyev Ülvi Zahidoğlu bir tərəf 50.2%. 16 saylı Yasamal 2-ci seçki dairəsi Qədirli İrkin Toğruloğlu Respublikaçı Alternativ Partiyası 42.7%. 17 saylı Yasamal 3-cü seçki dairəsi Qəhrəmanov Göydəniz İbrahimoğlu bir tərəf 47.5%. 19 saylı Nərimanov 1-ci seçki dairəsi Məmmədov Hikmət Babaoğlu Yeni Azərbaycan Partiyası 68.8%. 20 saylı Nərimanov 2-ci seçki dairəsi Vəliyev Samir Əhmədoğlu Yeni Azərbaycan Partiyası 64.5%. 22 saylı Nəsimi Yasamov seçki dairəsi Molazadə Asim Nazimoğlu Demokratik İslahatlar Partiyası 47.4%. 24 saylı Nizami 1-ci seçki dairəsi Nurulayeva Könül Oruç qızı bir tərəf 45.7%. 25 saylı Nizami 2-ci seçki dairəsi Əhmədov Əli Cavadoğlu Yeni Azərbaycan Partiyası 70.4%. 27 saylı Sabunçu 2-ci seçki dairəsi Əlizadə Arzuxan Baxşəlioğlu Azərbaycan Milli İstiqlal Partiyası 45.9%. 29 saylı Sabuncu 4-cü seçki dairəsi Allahverənov Azər Kərimoğlu bir tərəf 43.6%. 31 saylı Suraxanlı 2-ci seçki dairəsi Məmmədov Qaya Məmmədoğlu bir tərəf 49.2%. 32 saylı Suraxanlı 3-cü seçki dairəsi Həsənova Afət Abil qızı Yeni Azərbaycan Partiyası 64.7%. 33 saylı Xətai 1-ci seçki dairəsi Oruc Zahid Məhərrəmoğlu bir tərəf 52.9%. 35 saylı Xətai 3-cü seçki dairəsi Vəliyeva Pərvanə Bulut qızı Yeni Azərbaycan Partiyası 69.1%. 35 saylı Xətai 3-cü seçki dairəsi Vəliyeva Pərvanə Bulut qızı dedim. 37 saylı Qaradağ Hüseynov Aydın Nəsiroğlu, Yeni Azərbaycan Partiyası 66.6%. 39 saylı Gəncə, 2-ci seçki dairəsi Kərimzadə Pərvin Orxanoğlu, Yeni Azərbaycan Partiyası 57.4%. 40 saylı Gəncə, 3-cü seçki dairəsi Quliyev Musa İsaoğlu, Yeni Azərbaycan Partiyası 58.2%. 42 saylı Sumqayıt, 1-ci seçki dairəsi Hüseynova Hicran Kəmran qızı, Yeni Azərbaycan Partiyası 60%. 44 saylı Sumqayıt, 3-cü seçki dairəsi Vəliyeva Mehriban Hidayət qızı, Yeni Azərbaycan Partiyası 53.7%. 45 saylı Sumqayıt, 4-cü seçki dairəsi Salmanova Səbinə Qədir qızı, bir tərəf 52.6%. 48 saylı Abşeron, 1-ci seçki dairəsi Məmmədova Nigar Fikrət qızı, Yeni Azərbaycan Partiyası 57.1%. 50 saylı Abşeron, 3-cü seçki dairəsi Namazov, Ramid Zakiroğlu, Yeni Azərbaycan Partiyası 56.4%. 51 saylı Şirvan, Əsədov Heydər Xanışoğlu, Yeni Azərbaycan Partiyası 64%. 52 saylı Yevlax, Məmmədov İlham Kazımoğlu, Yeni Azərbaycan Partiyası 70.5%. 53 saylı Yevlax Mingəçevir seçki dairəsi Hüseynli Əli Məmmədoğlu Yeni Azərbaycan Partiyası 68.9%. 54 saylı Mingəçevir Mirzazadə Aydın Böyükşioğlu Yeni Azərbaycan Partiyası 56.8%. 57 saylı Xaçmaz Şəhər Vəliyev Ağalar İsrafiloğlu Yeni Azərbaycan Partiyası 66.2%. 58 saylı Xaçmaz Kənd seçki dairəsi Mikayılova Sevil
Əli Razı qızı, bir tərəf 51.3%. 59 saylı Quba, Məhərrəmzadə Əlibala Səttaroğlu, Yeni Azərbaycan Partiyası 56.7%. 60 saylı Quba Qusar seçki dairəsi Rafailov Anatoli Xaimoviç, bir tərəf 50.6%. 61 saylı Qusar Badamov Azər Camaloğlu, Yeni Azərbaycan Partiyası 51.7%. 62 saylı Kürdəmir seçki dairəsi Ağazadə Əminə Həmid qızı, bir tərəf 52.5%. 64 saylı Salyan Qurbanov Sadiq Haqverdioğlu, Yeni Azərbaycan Partiyası 63.8%. 66 saylı Sadlı Ələkbərov Əziz Yusifoğlu, Yeni Azərbaycan Partiyası 62.9%. 67 saylı Sabirabad Əmiraslanov Əhliman Tapdıqoğlu, Yeni Azərbaycan Partiyası 68.3%. 69 saylı Biləsuvar Məhərəmov Bəhruz Abdülrahmanoğlu, bir tərəf 54.3%. 70 saylı Neftçala seçki dairəsi Rüstəm Xanlı Tənzilə Yolçu qızı, Vətəndaş Həbrəliyi Partiyası 46.4% var. 71 saylı Cəlilabad Şəhər seçki dairəsi Həsənov Malik Əvəzoğlu, Yeni Azərbaycan Partiyası 64.4% var. 72 saylı Cəlilabad Kənd seçki dairəsi Nəsirov Elman Xudamoğlu, Yeni Azərbaycan Partiyası 56.7%. 74 saylı Masallı Məmmədov Məşhur Şahbazoğlu, Yeni Azərbaycan Partiyası 62.8%. 77 saylı Lənkəran Şəhər İsmailzadə Fariz Akifoğlu, bir tərəf 58.2%. 78 saylı Lənkəran Kənd İskəndərov Anar Camaloğlu, Yeni Azərbaycan Partiyası 57.3%. 79 saylı Astara Mahmudov Rəşad Məmməd Quluoğlu, Yeni Azərbaycan Partiyası 65.7%. 81 saylı İmişli Nurullayev Razi Qulaməlioğlu, Milli Cəbhə Partiyası 48.6%. 83 saylı Beylaqan İsmailov Şahin Əmiroğlu, Yeni Azərbaycan Partiyası 65.6%. 86 saylı Ağcabədi Rızaev Tahir Musaoğlu, Yeni Azərbaycan Partiyası 65.5%. 88 saylı Şamaxı Cəfərova Tamam Şaməmməd qızı, bir tərəf 49.6%. 89 saylı İsmailı Aslanov Novruzəli Davudoğlu, bir tərəf 52.7%. 90 saylı Aksu Mirzəbəyli İlçin Abdülrahimoğlu Ədalət Hüquq Demokratiya Partiyası 49.5% var. 91 saylı Göyçay Hacıyev Sabir Kəmaloğlu, bir tərəf 53.2%. 93 saylı Ağdaş Alıyev Sahib Eyvazoğlu, bir tərəf 47.9%. 94 saylı Ucar Həsən Ramil Sahiboğlu, Yeni Azərbaycan Partiyası 56.7%. 94 saylı Ucar Həsən 96 saylı Görənboy Naftalan Bədəlov Bədəl Şamiloğlu, Yeni Azərbaycan Partiyası 67.2%. 98 saylı Bərdə Tərtər Fətəliyev Xanlar Nuroğlu, Yeni Azərbaycan Partiyası 63.6%. 99 saylı Bərdə Yıldırım Fatma Vidadi qızı, Yeni Azərbaycan Partiyası 66.9%. 102 saylı Şəmkir Şəhər Qafarova Sahibə Əli qızı, Yeni Azərbaycan Partiyası 73.3%. 103 saylı Şəmkir Kənd Həsənov Nurlan Urfanoğlu, Yeni Azərbaycan Partiyası 58.9%. 104 saylı Qədəbəy Hüseynova Sevinç Əmirəhmət qızı, Yeni Azərbaycan Partiyası 54.3%. 106 saylı Tovuz Səfərov Nizami Abdulloğlu, Yeni Azərbaycan Partiyası 60.6%. 108 saylı Aqsafa Əmiraslanov Azər Kəmaloğlu, bir tərəf 53.2%. 109 saylı Qazax Seyidov Səməd İsmailoğlu, Yeni Azərbaycan Partiyası 66.5%. Gəlir səsin. 110 saylı Balakən
Məhəmməliyev Nəsib Məhəmmədoğlu, Yeni Azərbaycan Partiyası 56.7%. 112 sayılı Zaqatala, Əskərov Asif Yunisoğlu, Yeni Azərbaycan Partiyası 53.8%. 114 sayılı Şəki şəhər, İskəndərov Vüqar Yaponoğlu, Yeni Azərbaycan Partiyası 60.1%. 115 sayılı Şəki kənd, Fərzəliyev Cavanşir Eyyuboğlu, bir tərəf 56.2%. 116 sayılı Qəbələ, Musayev Elşən Məhməd Hənifəoğlu, Azərbaycan Demokratik Marifçilik Partiyası 51.2%. Və 119 sayılı Ağdam, Əliyev Bəxtiyar Həmzəoğlu, bir tərəf 52.9%. Çatdırmaq istədiyim məlumatlar bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.